Ben oğluma teze gelin alacağım. Gül kimi kız alacağım. Sizden de kaşen nebelerim olacak. Delidir. Evimi yandıracağım. Her küçenin keçen sal eve. Necə getirmişsən qaytardala? Senin minnətli çörəyin mənə lazım deyil. Kimdən icazə alıb nənəndən qızılları almışsan? Nə sənə? Sən azad yoxdur. Həyatsız anası gəldi apardı. Bir qadın serialı bu axşam saat 21:40-da.